Baxşeyiş Paşayev 1 may 1936-cı ildə Ağdam rayonunun Əhmədavar kəndində anadan olmuşdur. Burada məktəbi bitirdikdən sonra kənd təsərrüfatı texnikumuna daxil olmuşdu. 1988-ci illərdə Qarabağda vəziyyət pisləşəndən, Əli və Bəxtiyar qətli yetiriləndən sonra Baxşeyiş Xalq Hərəkatına qoşulmuşdu. Daha sonra həyatını cəbhə ilə bağlayan Baxşeyiş döyüşçülərə silah sursat çatdırmış, dinc sakinlərin təhlükəsizliyi üçün həyatı bahasına risklər etmişdir. Baxşeyiş Qarabağ Müdafiə Şahinləri dəstəsinin ən fəal üzvlərindən biri olmuşdur. Xramurt kəndinin erməni təcavüzkarlarından təmizlənməsində xüsusi fərqlənmişdir. Beş birini seç. Azadlığı. Ağsaqqal ləqəbi ilə tanınan Baxşeyiş peşəkar atıcı olduğundan quldurların xeyli canlı qüvvəsini məhv etmişdi. Dəfələrlə Xanabad, Naxçıvanlı, Aranzəmin kəndlərinə kəşfiyyata getmişdir. 1992-ci il Xocalı faciəsi zamanı onlarla dinc sakini xilas etmişdir. 1992-ci il iyul ayının 12-sində erməni işğalçıları Xanabad kəndinə böyük qüvvə ilə hücuma keçmişlər. Əks hücumla döyüşçülərimiz başda Baxşeyiş Paşayev olmaqla düşmənin 7 postunu ələ keçirmiş, amma qəfil atılan düşmən gülləsi vətənimizin bu cəsur övladının həyatına son qoymuşdur. O döyüş meydanında qəhrəmancasına həlak olmuşdur.